Nazirlər Kabinetinin yanında operativ qərargah məlumat yayıb. Məlumatda bildirilir, İran İslam Respublikasından qayıdan Azərbaycan Respublikasının 3 vətəndaşında koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Onlardan biri 1938-ci il təvəllüdü vətəndaş İrandan qayıtdıqdan bir müddət sonra səhətində yaranmış problemlə əlaqədar xəstəxanaya müraciət edib. Müayinə zamanı onda pnevmoniya müəyyən edilmiş, laborator analiz isə koronavirus infeksiyasına yoluxma faktını təsdiqləmişdi. Hazırda pasientin vəziyyəti kafidir. Digər iki şəxs 1993-cü və 1994-cü il təvəllüdlü İranın Qum şəhərində təhsil alan tələbələr İran-Azərbaycan sərhədini keçərkən karantin alınmış və müayinə zamanı onlarda da koronavirus infeksiyası aşkarlanmışdı. Onların səhəti normaldır, hərarətləri yoxdur, vəziyyətləri kafidir. Xüsusi rejimli xəstəxanalara yerləşdirilən hər üç pasientin müalicəsi ilə bağlı müvafiq tədbirlər həyata keçirilir.